Vergi vaxtı. Axşamınız xeyir, Asan Radio dinləyiciləri. Vergilər Nazirliyi ilə Asan Radionun birgə layihəsi olan Vergi Vaxtı efirdədir. Studiyada mən, Nərgiz Vəlizadə olacaq. Veriliş ərzində siz vergilərlə bağlı ən son xəbərlərlə tanış olacaq, sizi maraqlandıran suallara cavab tapa biləcəksiniz. Proqramda qonaqlarımız da olacaq. Bizi diqqətlə dinləyənləri isə hədiyyələr gözləyir. Odur ki, əgər 50 manatlıq danışıq balansı qazanmaq istəyirsinizsə, diqqətiniz bizdə olsun. Vergi Vaxtı. Müsabiqənin sualını səsləndirmək istəyirəm. Vergi qanunvericiliyinə edilmiş dəyişikliyə əsasən, bu il yanvarın 1-dən özəl sektorda hansı məbləğə qədər olan əmək haqları gəlir vergisindən azad olunub? Qeyd edim ki, 012-56-56-100 telefon nömrəmizə zəng edib, düzgün cavabı səsləndirən ilk dinləyicimiz bizdən 50 manatlıq danışıq balansı əldə edəcək. Bu, bütün mobil operatorların abonentlərinə aiddir. Vergi xəbərləri. Vergi vaxtını dinləyirsiniz. İndi isə vergi sistemində baş verən yeniliklərlə tanış olaq. Məhkəmə qərarı gözləmədən vəsaitin silinməsi səlahiyyəti vergi orqanlarından alınıb. Vergilər Nazirinin müşaviri Xəqani Abdullayev bildirib ki, 2019-cu il yanvarın 1-dən inzibati şikayət verilən zaman sahibkarların bank hesabından və ƏDV depozit hesabından vəsaitlərin silinməsi təcrübəsi dayandırılıb. Əvvəllər vergi orqanları məhkəmə qərarını gözləmədən borca görə sahibkarın hesablarındakı vəsaitləri borclara yönəltmək səlahiyyətinə malik idi. Artıq bu məsələ aradan qaldırılıb və sahibkarların bununla bağlı haqlı narazılıqları aradan götürülüb. Vergilər Nazirliyində istehsal sahəsində fəaliyyət göstərən 200-dən artıq iri vergi ödəyicisinin iştirakı ilə görüş keçirilib. Görüşdə vergi ödəyicilərinə vergi məcəlləsində 2019-cu ilin yanvar ayının 1-dən qüvvəyə minmiş dəyişikliklər, vergi uçotunun şəffaflaşdırılması, kölgə iqtisadiyyatının minimuma endirilməsi, əmək münasibətlərinin leqallaşdırılmasına dair qanunvericiliyin tələbləri ilə bağlı məlumat verilib, fikir mübadiləsi aparılıb. Vergi xidməti orqanlarının 3 əməkdaşı korrupsiyada ittiham edilib. Vergilər Nazirliyi və Baş Prokurorluq bununla bağlı birgə məlumatı yayıb. Faktlarla bağlı cinayət işləri başlanılıb. Həmin əməkdaşlar barəsində həbs qəti imkan tədbiri seçilib. Dövlət Filarmoniyasında 20 yanvar faciəsinin 29-cu il dönümünə həsr edilən tədbir keçirilib. Vergilər Nazirliyinin rəhbərliyinin də iştirak etdiyi anın mərasimində Qara Qarayev adına kamera orkestrinin təqdim etdiyi proqramda dinlənilib. İndi isə xarici xəbərlərlə davam edirəm. Çin hökuməti vergilərin aşağı salınmasının miqyasını daha da böyütməyi, dövlət xərclərini azaltmağı, kiçik və orta biznesi zəif iqtisadiyyatın stimullaşdırılması çərçivəsində dəstəkləməyi nəzərdə tutub. Maliyyə Nazirinin müavini Sui Hunsayın sözlərinə görə, vergilərin aşağı salınmasının hədəfində ilk növbədə kiçik biznes və emal sənayesi olacaq. Avropa İttifaqı Komissiyası ABŞ-ın tətbiq etdiyi əlavə vergilər nəticəsində artan polad idxalından Avropadakı istehsalçıları qorumaq məqsədi daşıyan tədbirlərin müddətinin üzv ölkələr tərəfindən uzadıldığını bəyan edib. Bu qərara görə polad məhsullarının idxalı son 3 ilin orta göstəricisindən artıq olduğu halda 25%-lik əlavə gömrük vergisi tətbiq ediləcək. Növbəti məlumatım Yaponiya mediasında yayılan bir xəbərlə bağlıdır. Belə ki, Google Yaponiya şirkəti reklam gəlirlərini gizlətmək üçün vergi dərəcələrinin daha aşağı olduğu Singapurda qeydiyyata düşüb. Cəzanın səbəbi kimi Google şirkətinin Yaponiyadakı reklam fəaliyyətlərini Singapur üçün dəstək əməliyyatı kimi göstərməsi və Yaponiyadakı reklam verən şirkətlərin ödənişləri Google Singapur ofisinə etməsi göstərilir. İsrailin nəzarət edici dövlət orqanları kriptovalyuta ticarəti ilə məşğul olan və bundan sabit gəlir əldə edən şəxslərin üzə çıxarılması üçün orijinal üsul müəyyən ediblər. Belə ki, iki kateqoriyaya aid şəxslər şübhəli vergi ödəyiciləri kimi tanınır. Bunlar səyahət həvəskarları, eləcə də 3 və daha artıq daşınmaz əmlak sahibləridir. Qeyri-qanuni valyuta alveri ilə məşğul olanlar sosial şəbəkələr üzərindən də izlənilir. Qanunu pozanlar müəyyən edildikdən sonra onlara avtomatik vergi hesabları açılır və ünvanlarına bildiriş göndərilir. İndi isə maraqlı xəbərlərlə davam edirəm. Bəzi insanlar solyaridə qaralmağın zərərini bildiyi halda bu vərdişdən əl çəkmirlər. ABŞ hökuməti də 2016-cı ildən etibarən öz vətəndaşlarının sağlamlığının qayğısına qalmaq məqsədi ilə keçirdiyi islahatlar çərçivəsində qaralma vergisi müəyyən edib. Qaralma vergisi nədir? Qaralma vergisinin mahiyyəti ondan ibarətdir ki, solyaridə qaralmaq istəyən hər bir ABŞ vətəndaşı xidmətin 10% həcmində əlavə ödəniş etmək məcburiyyətindədir.
Növbəti xəbərim isə nə qədər qəribə səslənsə də, manqalda hazırlanan yeməklərə vergi tətbiqi ilə bağlıdır. Belə ki, 3,5 milyon sakini olan Belçikanın Valloniya şəhərinin yerli hökuməti 2007-ci ildə qlobal istiləşməyə qarşı mübarizə məqsədi ilə manqalda hazırlanan yeməklər üçün vergi tətbiq etməyə qərar alıb. Onlar belə hesab edirlər ki, manqalda yemək hazırlanarkən atmosferə 50-100 qram istixana qazı buraxılır. Ona görə də Valloniya regionunun hər bir sakini öz həyətində manqal qalamazdan əvvəl 20 avro ödəniş etməlidir. Sizə çatdıracağım xəbərlər bu qədər idi. Bir qədər sonra dinləyicilərdən gələn sualları cavablandırmaq üçün studiyamızın qonağı, Vergilər Nazirliyinin Media və Kommunikasiya Mərkəzinin əməkdaşı Günel Bəhramqızı olacaq. Vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı suallarınıza istənilən vaxt, istənilən yerdən 195 çağrı mərkəzi, vergi ödəyicilərinə xidmət mərkəzləri, taxis.gov.az, vergilər.az və Nazirliyin sosial şəbəkələrindən cavab ala bilərsiniz. Vergi vaxtı. Vergi vaxtı dinləyicilərdən gələn suallarla davam edir. Sual-cavab rubrikasında ünvanladığınız sualları Vergilər Nazirliyinin Media və Kommunikasiya Mərkəzinin əməkdaşı Günel Bəhramqızı cavablandıracaq. Günel xanım, xoş gəlmisiniz. Salam, Nərgiz xanım, xoş gördük. Günel xanım, daimi dinləyicimiz Ləman bizə belə bir sual ünvanlayıb. Mikro sahibkarlıq subyekti olan fərdi sahibkara vergi məcəlləsində gəlir vergisi üzrə hər hansı güzəşt nəzərdə tutulurmu? Bəli, vergi məcəlləsinin 1 yanvar 2019-cu ildən qüvvəyə minmiş müddəalarına əsasən mikro sahibkarlıq subyekti olan fərdi sahibkarın sahibkarlıq fəaliyyətindən gəlirinin 75% fiziki şəxslərin gəlir vergisindən azaddır. Vahid soruşur ki, bank sektorunda çalışıram, 2500 manat əmək haqqı alıram. Maaşımdan nə qədər gəlir vergisi tutulmalıdır? Dinləyicimizin diqqətinə çatdıraq ki, bank sektorunda işləyən fiziki şəxslərin muzlu işdən aylıq gəlirləri 8000 manata qədər olduqda həmin gəlirdən vergi tutulmur. Belə ki, vergi məcəlləsinin 1 yanvar 2019-cu ildən qüvvəyə minmiş müddəalarına əsasən neft-qaz sahəsində fəaliyyəti olmayan və qeyri-dövlət sektoruna aid edilən vergi ödəyicilərində işləyən fiziki şəxslərin muzlu işdən aylıq gəlirləri 8000 manata qədər olduqda verginin dərəcəsi 0% təşkil edir. Digər bir dinləyicimiz olan Nicat yazıb soruşur ki, tikinti materiallarının istehsalı ilə məşğul olan şirkətdə işləyirəm. Aylıq əmək haqqı 1040 manatdır. Əmək haqqımdan vergi və sosial sığorta haqqı hansı məbləğdə tutulacaq? 1 yanvar 2019-cu il tarixdən qüvvəyə minmiş dəyişikliyə əsasən neft-qaz sahəsində fəaliyyəti olmayan və qeyri-dövlət sektorunda işləyən fiziki şəxslərin muzlu işdən aylıq gəlirləri qeyd etdiyimiz kimi 8000 manata qədər olduqda vergi 0%, 8000 manatdan çox olduqda isə 8000 manatdan çox olan məbləğin 14% məbləğində müəyyən olunur. Həmin fiziki şəxsin sosial sığorta haqqına cəlb edilən aylıq gəliri 200 manatdan çox olduqda 6 manat, üstəgəl 200 manatdan çox olan hissənin 10% miqdarında sosial sığorta haqqı tutulur. Və qeyd olunanlara əsasən aylıq gəliri 1040 manat olan fiziki şəxsin əmək haqqından vergi tutulmur, lakin həmin məbləğdən 90 manat sosial sığorta haqqı tutulur. Vergi məcəlləsində edilən dəyişikliklərin mahiyyəti və istiqamətləri mətbuatda tez-tez işıqlandırılan mövzulardan oldu və elə Elşən də mətbuatdan əldə etdiyi bir məlumata görə bizə sual ünvanlayıb. Soruşur ki, mən avtoyuma məntəqəsi işlədirəm və əsas müştərilərim sərnişin daşıma şirkətlərdir. Sadələşdirilmiş vergi ödəyicisi kimi fəaliyyət göstərə bilərəmmi? 2019-cu ildən qüvvəyə minən müddəalara əsasən vergi ödəyicisi kimi vergi orqanında uçotda olmayan şəxslərə əhaliyə göstərilən xidmətlərdən başqa xidmətlərin göstərilməsini həyata keçirən şəxslər sadələşdirilmiş verginin ödəyicisi ola bilməz və qeyd olunanlara əsasən fərdi sahibkar kimi digər hüquqi şəxslərə xidmət göstərdiyinizi nəzərə alaraq sizin sadələşdirilmiş verginin ödəyicisi olmaq hüququnuz olmadığından 1 yanvar 2019-cu il tarixdən gəlir vergisinin ödəyicisi kimi fəaliyyət göstərməlisiniz. Və dinləyicimizin nəzərinə onu da çatdıraq ki, 1 yanvar 2019-cu ildən mikro sahibkarlıq subyektlərinin gəlirlərinin 75% gəlir vergisindən azaddır. Elçin soruşur ki, pərakəndə ticarətlə məşğulam, ərzaq məhsulları satan mağazam var və kassa aparatı quraşdırmışam. Elçin soruşur ki, eşitdiyimə görə artıq bu ildən çək verməməyə görə sanksiyalar artırılır. Günel xanım, bu doğrudurmu?
Pərakəndə ticarətdə nağd pul hesablaşmaları aparılan zaman alıcıya nəzarət kassa aparatının çekini təqdim etmək hər bir vergi ödəyicisinin vəzifəsidir. Eyni zamanda vergi məcəlləsinin 1 yanvar 2019-cu il tarixdən qüvvəyə minmiş müddəalarına əsasən, müştərilərdən alınmış nağd pulun müqabilində nəzarət kassa aparatı çekinin verilməməsinə görə vergi ödəyicisinə təqvim ilə ərzində belə hallara birinci dəfə yol verdikdə 1000 manat, ikinci dəfə yol verdikdə 3000 manat, 3 və daha çox dəfə yol verdikdə isə 6000 manat məbləğində maliyyə sanksiyası tətbiq olunur. Günel xanım, suallara ətraflı cavab verdiyiniz üçün təşəkkür edirik. Biz sizə təşəkkür edirik və uğurlar. Çox sağ olun. Bu arada müsabiqəmizin sualını bir daha səsləndirib dinləyicilərimizə xatırlatmaq istəyirəm. Müsabiqəmizin sualı belə idi. Vergi qanunvericiliyinə edilmiş dəyişikliyə əsasən, bu il yanvarın 1-dən özəl sektorda hansı məbləğə qədər olan əmək haqları gəlir vergisindən azad olunub? Bir daha xatırladım ki, 012-56-56-100 telefon nömrəmizə zəng edib düzgün cavabı səsləndirən ilk dinləyicimiz bizdən 50 manatlıq danışıq balansı əldə edəcək. Qeyd edim ki, bu bütün mobil operatorların abonentlərinə aiddir. Vergi təqvimi. Muzdu işlə əlaqədar ödəmə mənbəyində tutulan verginin ödəyicilərinin nəzərinə. Əlavə dəyər vergisi və sadələşdirilmiş verginin ödəyiciləri muzdu işlə əlaqədar ödəmə mənbəyində tutulan vergilər barədə bəyannaməni hesabat ilindən sonrakı ilin yanvar ayının 31-dən gec olmayaraq vergi orqanına təqdim etməlidirlər. Vergi vaxtı. Yeni qoşulan dinləyicilərimizi bir daha salamlayıram. Qeyd edim ki, siz vergi vaxtını dinləyirsiniz. Vergilər Nazirliyi test imtahanında iştirak etmədən birbaşa müsahibə yolu ilə işə qəbulla bağlı müsabiqə elan edir. Sənəd qəbulu elektron ərizə vasitəsilə 15 yanvar 2019-cu il saat 10-dan başlayıb və davamlı olaraq həyata keçiriləcək. Müsabiqədə iştirak etmək üçün namizədlərə verilən tələblərə gəlincə, bunlar baş mühasib vəzifəsində 3 ildən artıq işləmiş şəxslər, mühasib vəzifəsində 5 ildən artıq işləmiş şəxslər, vergi orqanlarında əvvəllər 5 ildən artıq audit, bəyannamə və istintaq sahələrində işləmiş xüsusi rütbəli şəxslər, maliyyə, bank və iqtisadiyyatın digər sahələrində dövlət və ya özəl sektorda 5 ildən yuxarı rəhbər vəzifələrdə iş təcrübəsi olan şəxslər, 5 ildən artıq hüquqi staja malik olan şəxslərdir. Bundan başqa, elmi dərəcəsi, maliyyə və mühasibatlıq sahəsində fərqləndirici sertifikatlara malik olanlar, xarici dillərin birini sərbəst bilən namizədlərə də üstünlük verilir. Müsabiqə ilə bağlı digər zəruri məlumatları Nazirliyin taksis.gov.az rəsmi internet səhifəsi və sosial şəbəkələrdəki səhifələrindən əldə etmək mümkündür. Vergilər Nazirliyinin qarşısında duran vəzifələrin daha səmərəli şəkildə icra edilməsi üçün dövlət vergi orqanlarının kadr potensialının gücləndirilməsi və ondan effektiv istifadə olunması insan resursları siyasətinin başlıca məqsədidir. Bu baxımdan gənc və peşəkar kadrların cəlb olunması məqsədi ilə Vergilər Nazirliyi dövlət vergi orqanlarında işləmək istəyən vətəndaşlar üçün müsabiqə elan edib. Bu ildən etibarən müsabiqənin iki istiqamətdə aparılması nəzərdə tutulur. Birinci istiqamət üzrə müsabiqədə iqtisadiyyat, hüquq və idarəetmə ixtisaslarında ali təhsili olan Azərbaycan Respublikası vətəndaşları iştirak etmək hüququna malikdir. Qeyd etdiyimiz istiqamət üzrə müsabiqə ənənəvi olaraq Vergilər Nazirliyi tərəfindən Dövlət İmtahan Mərkəzi ilə birgə 2005-ci ildən etibarən iki mərhələdən ibarət olmaqla test və müsahibə qaydasında həyata keçirilir. Bu müsabiqə sayca 15-cidir. Müsabiqənin birinci mərhələsi olan test imtahanının bu ilin 30 mart tarixində keçirilməsi planlaşdırılır. İkinci istiqamət üzrə müsabiqədə isə müvafiq sahələrdə yüksək peşə hazırlığına və iş təcrübəsinə malik olan mütəxəssislər iştirak edə bilərlər. Bu istiqamət üzrə müsabiqədə iştirak edəcək namizədlər test imtahanından azad olunaraq birbaşa müsahibəyə dəvət olunacaqlar. Hər iki istiqamət üzrə sənəd qəbulu onlayn qaydada həyata keçirilir. Birbaşa müsahibə yolu ilə müsabiqədə iştirak edəcək namizədlər üçün sənəd qəbuluna artıq 14 yanvar tarixindən start verilmişdir. Bu istiqamət üzrə sənəd qəbulu il ərzində daimi olaraq həyata keçiriləcəkdir. Test imtahanında iştirak etməklə müsabiqəyə qatılacaq vətəndaşlar isə cari ilin yanvar ayının 31-dən fevral ayının 20-sinədək qeydiyyatdan keçməlidirlər. Müsabiqə ilə bağlı daha ətraflı məlumatı namizədlər Vergilər Nazirliyinin rəsmi internet səhifəsindən əldə edə bilərlər.
Vergi vaxtına dinləyirsiniz. İndi isə sizə yeni bir xəbərim var. Bundan sonra hüquqi şəxslərin dövlət qeydiyyatı 20 dəqiqə ərzində və cəmi bir prosedurla həyata keçiriləcək. Bu barədə məlumat verən Vergilər Nazirliyinin Dövlət Qeydiyyatı və Uçota Nəzarət Departamentinin baş direktoru Ələkbər Məmmədov bildirib ki, bu islahat nəticəsində hüquqi şəxslərin bir prosedurla onlayn dövlət qeydiyyatına alınması təmin ediləcək. Qeydiyyat sistemi tam sadələşdirilib. Dövlət qeydiyyatının aparılması, ƏDV qeydiyyatı və bank hesabının açılması bir prosedurla tamamlanacaq. Bu zaman gücləndirilmiş elektron imzaya ehtiyac olmayacaq və qeydiyyat üçün müraciət tələb olmayacaq. Bundan sonra biznesə başlamaq üçün maliyyə vəsaiti və sənəd sayı sıfıra inir. Bütün informasiyalar vahid mərkəzdə toplanır və istifadəçi MMC-ni 20 dəqiqə ərzində qeydiyyata ala bilir. Bu yeni layihənin əsas məqsədi biznesə başlamaq prosedurlarının sadələşməsi, vaxta qənaət, əlverişli biznes mühitinin formalaşması, şəffaflığın təmin olunması, minimum məmur sahibkar ünsiyyətinin yaradılması, vətəndaş məmurluğunun artırılması. Əsas hədəfimiz ondan ibarətdir ki, ümumiyyətlə, komersiya hüquqi şəxslərin qeydiyyatının tam olaraqdan onlayn qeydiyyat aparılmasına nail olmaq. Və qeydiyyat sisteminin tam sadələşdirilməsi prosesidir. Qeydiyyat prosedurlarının cəmi bir prosedurla əvəz olunması, yəni bugünkü mövcud olan 3 prosedurun bir prosedurla əvəz olunması və qeydiyyat məlumatlarının onlayn rejimdə digər dövlət qurumlarına ötürülməsidir. Və bütün prosesin də həm də məlumatların onlayn rejimdə digər qurumlara ötürülməsidir. Cənab Prezidentin müvafiq fərmanı ilə təsdiq olunmuş qanun 28-i dekabr 2018-də qüvvəyə mindi. Və həmin qanunda göstərildi ki, artıq elektron qeydiyyat prosesindən istifadə edənlər, mən bunlara vergi ödəyicisi demirəm, çünki hələ istifadə edənlərdir, çünki qeydiyyata alındıqdan sonra onlar vergi ödəyicisi statusu əldə edirlər. Ondan istifadə edənlər sadə bir üsulla artıq PIN kod vasitəsilə dövlət qeydiyyatının aparılmasına nail olacaqlar. PIN vasitəsilə istifadəçi dövlət qeydiyyatı prosesinə daxil olacaq, əmək müqavilələri barədə məlumatların Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin informasiya sisteminə elektron imza tələb olunmadan ötürüləcək, dövlət qeydiyyat şəhadətnaməsinin barkodla çap edilməsi, şəhadətnamə üzərində barkodun olunması, istənilən bir quruma, istənilən bir şəxsə təqdim olan zaman həmin andaca o barkoddakı məlumatları, o hansı məlumatları soruşa bilərsiniz, bunlar VÖN nömrəsi və digər hüquqi şəxslə bağlı olan məlumatlardır. Çox rahatlıqla barkod üzərindən hər kəs oxuya biləcəkdir. Sonra qeydiyyat sənədlərinin, şəhadətnamə, nizamnamə və reyestrin çıxarışın elektron dövriyyəsinin təmin olunması, yerli investisiyalı MMC-lərin dövlət qeydiyyatının maksimum elektronlaşdırılması. Dediyim kimi, hədəfimiz 100% elektronlaşma prosesinin həyata keçirilməsidir. Yeni islahat nəticəsində hansı prosedurlar ləğvanacaq? Məhdud məsuliyyətli cəmiyyətin elektron qeydiyyatı məqsədilə asan imza sertifikatının əldə olunması üçün sərf olunan bir gün ləğv olunacaq, yəni ehtiyac olmayacaq, xərc sıfıra inəcək. Vergilər Nazirliyinin internet vergi idarəsi vasitəsilə MMC-nin qeydiyyatı üçün ərizə ilə müraciət olunması vaxtı 2 gün, yəni orada internet vergi idarəsinə daxil olur, müraciət edir, sonra əmək müqavilələrinə bağlı göndərilişlər olur, sonra bu sənədlərin təsdiqi məsələsi 2 gün, xərc də sıfır. Yəni 2 gündə çıxacaq aradan, xərc də sıfır. Biz bugünə kimi əmək müqavilələrinin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron sisteminə ötürmək üçün 0.5, yəni yarım gün vaxt sərf olunurdu, elektron imza tələb olunurdu və bunlar da dediyimiz kimi o həmin günə ona sərf olunan vaxt bir deməli prosedurla həmin andaca ötürüləcək və heç bir deməli elektron imza tələb olunmayacaq. Yeni layihənin üstünlüyü əvvəlkilərindən fərqi nədən ibarətdir? Birinci, qeydiyyat prosesi tam sadələşir. Hər bir istifadəçi deməli Vergilər Nazirliyinin internet vergi idarəsinə daxil olur, PIN kodunu daxil edir, mobil nömrəsini daxil edir. Hər bir kəsin bacardığı və qabaqçadan da sənədlərin tələb, hansısa bir sənədin tələb olunmadığı göstərilir. Qeydiyyat məlumatlarının dediyimiz kimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, bank idarələrinə, notariuslara, asan sertifikat xidməti mərkəzinə və digər qurumlara ötürülməsi elektron şəkildə həyata keçiriləcək. Biznesə başlamaq üçün maliyyə vəsaiti və sənəd sayı sıfıra endiriləcək. Bütün informasiyalar vahid mərkəzdə toplanacaq. Eyni zamanda MMC-lər 0.5 gün ərzində qeydiyyata alınacaq.
Vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı suallarınıza istənilən vaxt, istənilən yerdən 195 çağrı mərkəzi, vergi ödəyicilərinə xidmət mərkəzləri, taxis.gov.az, vergilər.az və Nazirliyin sosial şəbəkələrindən cavab ala bilərsiniz. Vergi vaxtı. Vergi vaxtı davam edir. Buraxılışımızda sizi maraqlandıran bir sıra məsələlərə aydınlıq gətirməyə çalışdıq. Hər kəsə məlumdur ki, bu il yanvarın 1-dən etibarən vergi məcəlləsinə edilən dəyişikliklər qüvvəyə mindi. Nəzərinizə çatırım ki, buraxılışımızda vergi məcəlləsinə edilən dəyişiklikləri növbəti verilişlərdə sizə asan dildə izah etməyə çalışacağıq. Eyni zamanda, əgər vergi ödəyirsinizsə və hər hansısa bir məqam sizə qaranlıq qalıbsa, suallarınızı bizim WhatsApp nömrəmizə yazıb göndərə bilərsiniz. Verilişin əvvəlində isə sual səsləndirmişdim, artıq qalibimiz var və hazırda telefon xəttindədir. Salam Rövşən bəy. Salam, hər vaxtınız xeyir olsun. Sualı yenidən səsləndirmək istəyirəm. Vergi qanunvericiliyinə edilmiş dəyişikliyə əsasən bu il yanvarın 1-dən özəl sektorda hansı məbləğə qədər olan əmək haqqları gəlir vergisindən azad olunub? Hal-hazırda özəl sektorda 8000 manatədək olan hissəsi, yəni gəlir vergisindən azaddır. Təbrik edirəm. 50 manatlıq danışıq balansı sizindir. Çox sağ olun, minnətdarım xanım. Belə əziz dinləyicilər, yeni ildə verilişimizin ilk buraxılışının sonuna gəldik. Bir daha xatırladım ki, vergilərlə bağlı suallarınızı Asan Radionun və Vergilər Nazirliyinin əlaqə vasitələrinə ünvanlaya bilərsiniz. Yenidən eşidilənədək. Hələlik.